Könül Əhmədova evindən 130 km uzaqda Şabranın Çay Qaraqaşlı kəndində müəllimliyə başlayıb. Gənc pedaqoq cəmi 33 şagirdi olan Çay Qaraqaşlı Ümumi Orta Məktəbində kimya fənnini tədris edir. Yeni dərs ilində müsabiqədən keçərək ilk pedaqoji fəaliyyətinə başlayan Könül Əhmədovanın bu kəndi seçməsi də təsadüfi deyil. Sumqayıtda boya başa çatsa da, əslən Çay Qaraqaşlıdan olan müəllimin məqsədi doğma kəndində yaşayan uşaqları, xüsusilə də qızları təhsilə yönləndirmək, cəmiyyətə qazandırmaqdır. Bilirəm ki, yəni kənddə şəraitə görə, imkana görə oxumağa icazə verilmir uşaqların çoxuna, ən çox da valideynlər tərəfindən. Onlara daha çox təhsilə yönləndirmək, istiqamətləndirmək. Mənim ixtisasım sırf kimyadır, onları kimyaya yönləndirə bilmərəm, özlərinin həvəsi hara olsa. Hər bir müəllim kimi mən də istəyərəm onların yüksək öz istədikləri yerlərdə olsun, əsas odur, həvəslə çalışsınlar, universitetlərdə oxusunlar. Tez-tez bizə məsləhət verir, öz keçdiyi çətinlikləri deyir, istəyir ki, biz də onun kimi müəllim bir peşəyə yiyələnək, sahib olaq. Müəllim yaxşı dərs keçir, gözəl uşaqların ünsiyyəti yaxşıdır. Razıyıq müəllimdə, mehriban müəllimdir. Bakı Dövlət Universitetinin Kimya Fakültəsini bitirən gənc müəllim dərs günləri Sumqayıtdan Şabranın rayon mərkəzinə, oradan da 30 km məsafədə daşlı kəsəkli yolla Çay Qaraqaşlı kəndinə gəlir. Məktəbin şagird kontingenti az olduğundan tədris olunan fənlərin saatı da azdır. Kimya fənni həftədə 2 gün olmaqla 5 saat tədris olunur. Şəhərdəkilər, yəni əksəriyyəti deyim, daha çox təhsilə yönümlüdür, hazırlaşmağı, oxumağa. Burada yəni uşaqlarda bir qədər yayınma var. Ona görə biraz çətinlik çəkirəm. Yeni dərs ilində Şabrana ümumilikdə 70 yeni müəllim gəlib. Rayon mərkəzindən uzaqda yerləşən ucqar kəndlərə daha çox gənc pedaqoqlar üstünlük verib. İlahə Məmmədova, Elmar Nəbiyev, Şabran.